Məni də təşrif edirəm ki, kollektivə də dəvət edirəm. Canlı da başqa bir dəvət qardaşım olmaqla bütün kollektivi. Əzadə, sizi də bura dəvət etmək istəyirəm. Eyni zamanda bəyimizin əzizləri, əmsini, dayısını bura dəvət edirəm. Haqlı qardaş, gör, bir zaman gözlərin qaydın olsun deyir. Sağ ol, sağ ol. Bala qardaş əmsə buyursun məsimizə. Bəy atası Elnur qardaş buyursun gözəl məkana. Mən bir həftə qeyd elədim, Elnur qardaş. Bu gözəl məclis sizin ünvanınıza səslənir. Balanızın toyudur. Qardaş, o kitar əni satın içdim mənə, başı gördüm. Biz Qarabağlarda, bax, bizdə o coşduran sizin o simlərinizin o səsidir. Sizcə artıq müşahidənə başlayın. Bir arzum var, ay eloha. Ürək dərdə könül gəmə düşməsin. Sizcə, sizcə. Thank you.
Necə Allah'tan kim satılsa yara da bir bağına bak. Ömür keçatın mühvalı, yaxsana yaxs yanar. Biz de bir şey anlayırız, sandan başa iş gelir. Daha irada İbrahimat düşkeler. Necabetten kasatlısa yara da bir bağlama. Seferoğlu bilimler devreleyir tarafından. Bu dünya bir sehirbazdır başa açar kenarlar. Ne bilirsin hansı yana sürüye gelmeleyler. Demir ölürsen çarptı kadar. Yara da bir bağlama. Dostlardan sevdiğim çünkü. Dost sözü dört müqəddəs kəlamın birləşməsindən əmələ gəlir.